bizim milli musiqimiz her zaman sevilir xalqımız tərəfindən. Sağlam rəqabət olmazsa, sənətli irəliləmək də çətin olar. Azərbaycan xalqının ən şərəfli anıdır. Elə bir günümüz olmuyor ki, mənim atam məhz o müharibə illərindən danışmaz. Hər zaman istəmişəm mənim də öyle bir səsim olsun, amma nə edək? İncəsənət adamı incəsənətin bütün sahələrindən xəbərdar olmalıdır. Hər kəsin özünə görə öz dəsti xətti var. Qadın çağı bugün saat 11:00-da Space'de.